Ukrayna Silahlı Qüvvələrinin Hərbi Hava Qüvvələrinin bölmələri Rusiya hərbi kolonunu məhv ediblər. Bu barədə Ukrayna hava hücumundan müdafiə qüvvələri Facebook səhifəsində məlumat yayıb. Bildirilir ki, aprelin 5-də Ukrayna Silahlı Qüvvələri Rusiya Silahlı Qüvvələri bölməsinin 3 tankını və 1 yanacaq daşıyan avtomobilini məhv edib. İşğalçıların qalanları gizlənmək üçün tüstüdən istifadə edərək geri çəkilməyə başladılar deyə Ukrayna Desant Qüvvələri qeyd ediblər.